Salam əziz şagirdlərim, bugün toplamanın digər üsulları mövzusu ilə tanış olacağıq. Baxırıq, Elxan 438 üstəgələk 327 misalının həllini lövhədəki kimi yazdı. Sizcə o misalı necə həll etdi? Baxırıq uşaqlar, diqqətlə baxın. Burada toplama zamanı baxırıq ki, təhliklə təhlik toplanmayıb, onluqla onluq toplanmayıb. Amma yüzlük hissədən 4 və 3-ün cəmi 7 edir. Yüzlüyü yazılıb burada. Yüzlük hissə qeyd olunub. Demək ki, uşaqlar, Elxan yüzlük hissəni ayrı toplayıb. İndi onluq hissəyə baxırıq. 3 və 2-nin cəmi 5. Onluq hissəmiz 5-dir. 5 onluğumuz 50 edir. Demək, Elxan onluq hissəni ayrı toplayıb. Təhlil hissəyə baxırıq. 8 və 7-nin cəmi 15 edir. Demək, Elxan təhlil hissələri də ayrılıqda toplayıb. Daha sonra səmərəli əlverişli üsul qarandığı üçün yenidən bu 3 toplananın, bu 3 ədədin cəmini tapıb. Bu daha əlverişli olacaq. Demək, biz də misallar üzərində bunlara baxırıq. Həm də uşaqlar bir dənə bunu yazmazdan əvvəl, misala keçməzdən əvvəl mən sizə onu qeyd edim ki, şagirdlərimizlə bunları biz keçmişik artıq, hamı bilsin. Xatırlatma kimi olsun da bu. Bu misalın həlli ədədin mərtəbə toplananlarının cəmi şəklində yazılışı vasitəsilə aparılır. Baxın, məsələn, deyək 500 nəsə problem oldu, hə burada yazdım. D536. Bu ədədimizi mərtəbə toplananlarının cəmi şəklində yazdıqda bilməliyik. Təhlik, onluq, yüzlük. Demək, 5 yüzlük deyəndə ədədimiz 100-ə vurulur. Yüzlük deyiliksə 100-ə vurulur. 5 yüzlüyümüz dedikdə olur bu 500. Üstəgəl 3 onluğumuz dedikdə artıq bilirik ki, 3 onluğumuz 30. Üstəgəl 6 təhliyimiz dedikdə təhliyimiz ilə təhdi özüdür. 6. Bu şəkildə ədədin mərtəbə toplananlarının cəmi şəklində göstərilməsi, baxın, budur. Bizim bu misallarımızın həlli bu qaydamızdan çıxış edərək aparılacaq. Ona görə də bir xatırlatma etdim bunu sizlər üçün. Demək, ədədin mərtəbə toplananlarının cəmi şəklində yazılması. İndi keçirik növbəti misalımıza. Baxırıq. Demək, 256 üstəgəl 126. Düzdür, üstəgəl 126 bərabərdir. Bərabər. Burada yüzlük hissəmizi qeyd edirik. Baxın, üstündə qeyd edin təhlik, onluq, yüzlük. Təhlik, onluq, yüzlük. Yüzlük hissələr ayrı, onluq hissələr ayrı, təhlik hissələr ayrı. Hamısı toplanacaq. Demək, yüzlük hissəmiz 200, üstəgələk 100. Bu bir mötərizədə qeyd olunur. Təzədən üstəgəl, indi keçirik onluq hissəmizə. 5 onluğumuz 50, üstəgələk 2 onluğumuz 20. Mötərizəni bağladıq. Keçirik təhlik hissəmizə. Demək, 6 təhliyimiz və yenidən 6 təkliyimiz. Aha, bərabər keçdik. Yüzlük hissəmizin cəmi neçə eləyir uşaqlar? 2 yüzlüklə 1 yüzlüyümüzün cəmi olacaq neçə? 3 yüzlük. 300 üstəgələk 50 və 20-nin cəmi. 0-dan 0 bilirik ki, uşaqlar 0, 5 və 2-nin cəmi isə olacaq 7, yəni 70. Üstəgələk 6 və 6-nın cəmi neçə olur uşaqlar? 12. Bərabərdir. Baxın uşaqlar, 300-ün üstə 70 gələndə neçə olacaq? 370. 370-lə də toplayırıq 12-ni. 370-in üstə də 12-ni əlavə etdikdə təhliklə təhliyi, onluqla onluğu toplayaq. 0 təhliklə 2 təhliyimiz olacaq 2.
7 onluq, 1 onluq olacaq 8. 3 yüzlüyümüzün də özü. Demək, cavab oldu neçə? 382. Növbəti misalımız. Demək, 479 üstə gələk 105 bərabərdir. Yüzlü hissəmizə. Baxın, uşaqlar, hər dəfə qeyd edirəm bunu. Demək, təhlik, onluq, yüzlük. Təhlik, onluq, yüzlük. Yüzlük hissələr ayrı toplanır. Demək, 4 yüzlüyümüz neçə olacaq? 400 üstə gələk, 1 yüzlüyümüz elə 100. Üstə gəl, mən keçməli oluram yer çatmadığı üçün. Üstə gələk, indi keçdik onluqlarımıza. 7 onluğumuz 70, üstə gəl. 0 onluğumuz, demək uşaqlar, onu 0-a vurduqda 0 etdiyi üçün elə 0. Üstə gəl, təhliklərimizə keçirik. 9 təhliklə 5 təhliğin cəmi bərabərdir. 4 yüzlüklə 100 edəcək 500. Üstə gələk 70 və 0 olacaq. Neçə? 70. Təhliklərimizin cəmi isə olacaq 9 və 5-in cəmi 14 bərabərdir. Uşaqlar, baxın, 5 yüzlüklə 70-i topladıqda olacaq 570. Üstə gəlirik uşaqlar. 14-ü bərabər. Təhliklə təhliyi topluyuruq. 0 və 4-ün cəmi 4, 7 və 1-in cəmi 8, 5 yüzlüyün isə özü. Çünki ikinci toplananımızda yüzlük hissəmiz yoxdur. Oldu 584. Keçirik növbəti tapşırığa. Demək, 626. İndi onu siz uşaqlar qaydaya uyğun olaraq bir özünüz baxın, yazmağa çalışın. Sizlər hamınız gözəl bilirsiniz. Mən bilirəm. Gözəl bilirsiniz, yazırsınız. Videomuz sadəcə sizə kömək məqsədi ilə gözəl bir dialoqdur. Demək, 626 üstə gəl 59 bərabərdir. Burada demək, ikinci toplananda yüzlük hissəmiz yoxdur. Keçirik. Demək, 6 yüzlüyü qeyd edəcəyik. Demək, 6 yüzlüyümüz ikinci toplananda yüzlük hissə olmadığı üçün elə bu qalacaq. 0 da yaza bilərsiniz əslində. Amma mən yazmıram. Siz də yaza da bilərsiniz, yazmaya da bilərsiniz. 600 üstə gələk. Keçirik birbaşa onluq hissələrimizə. 2 onluğumuz edəcək neçə? 20. 20 üstə gəl. 5-ci sizlər üçün böyütməyə çalışıram. Demək, 20 üstə gəl. 5 onluğumuz neçə? 50. Üstə gələk, keçirik təhlik hissəmizə. 6 təhliyimiz, üstə gələk 9 təhliyimiz. Bərabərdir, bərabər. Demək, 6 yüzlüyümüzün özü. Üstə gələk, 20 və 50-nin cəmi neçə? 70. Üstə gələk, 6 və 9-un cəmi neçə? 15 bərabərdir. 600 ilə 70-in cəmi oldu 670. Üstə gəl 15 bərabərdir. Bərabər. Təhliklə təhlik 0 və 5, 5, 7 və 1, 8. 600-lüyümüzün isə özü neçə oldu uşaqlar? 685. Afərin sizə. Keçirik növbəti misalımızın həllinə. Demək, növbəti misalımız 3 toplananlı bir ifadədir uşaqlar. Yazırıq. Mən bir də misalın özünü yazmayayım. Burada qeyd olunub. Siz də görürsünüz. Dərslik də yəqin ki, hal-hazırda qarşınızdadır. Oradan da baxa bilərsiniz. Birbaşa yüzlükləri yazacağım.
Burada da qeyd edim üstündə təhlik, onluq, yüzlük, təhlik, onluq, yüzlük, təhlik, onluq, yüzlük. Aha, burada yüzlük hissəmiz olacaq 100, üstə gələk. Yüzlük hissəmiz neçədir? Burada uşaqlar 2, 200. Aha. Yüzlük hissəmiz neçədir? 1, yəni bir yüzlüyümüz də 100. Aferin sizə. Keçirik onluq hissəmizə 20 üstə gələk. 10 üstə gəl. 3 onluğumuz 30 üstə gəl. Keçirik təhliklərə 8 üstə gəl. 6 üstə gəl. 1 aferin sizə. Aha. Demək. Burada neçədir? 100, 200. Oldu neçə uşaqlar? 300. 100-də əlavə olanda neçə olacaq? 400. 400 üstə gələk. İndi onluqlarımızı toplayırıq. 20, 10, 30. 30 ilə 30-un cəmi isə olacaq neçə? 60 üstə gələk. İndi təhliklərimizi toplayaq. 8 və 6, 14. Üstədə bir əlavə edirik. Olur neçə? 15. Sonra bərabər 400-ün üstə 60 gəldikdə uşaqlar olacaq neçə? 460 üstə gəl neçə? 15 bərabərdir. Təhliklə təhlik. Yəni 0-dan 5-in cəmi 5, 6 və 1, 7, 400-lüyündə özü oldu neçə? Uşaqlar 475. Afərin sizə. Uşaqlar keçirik 815 və 27-nin cəminə demək. Burada bayaq qeyd etdiyim kimi yenidən mən yazmayım. Siz artıq orada kitabdan görürsünüz. Demək 815-də yüzlük hissəmiz neçədir? 800 üstə gəl. Onluq hissələrimizi yazırıq. Bir onluğumuz. Burada yazım təhlik, onluq, yüzlük. Ənənəni pozmuyum. Demək təhlik, onluq. Aferin sizə. Diqqətli olun. Aha. Demək. Demək. Onluq hissəmiz burada 10. Üstə gələk. Burada onluq hissəmiz neçə olur? 20. Üstə gəl. Təhlik hissəmizə keçdik 5 təhliyimizlə. 7 təhliyimizin cəmi bərabərdir. Aferin sizə uşaqlar. Demək. 10 və 20-nin cəmi uşaqlar neçə edəcək burada? 30 düzdür. 5 və 7-miz neçə edəcək? 12 yazırıq. 800 üstə gələk. 30 üstə gəl. 12 bərabərdir. 800-ün üstə 30. 830. Baxın 830. Üstə gəl 12, o da bərabərdir. 2 və 0-ın cəmi 2, 1 və 3, 4, 800-lüyümüzün isə özü oldu neçə? 842. Afərin sizə, əla.